Kanal izləyiciləri, bugün sizi Masazırda Mətanət şirkətinin arxasında belə bir iki mərtəbə 4 otaqlı həyət evi ilə tanış edirik. Geniş həyəti var, 50 kvadrata yaxın. Ümumi sahəsi 1.5 sotdadır. Evin özü 130 kvadratdır. 9 daş kürsülüdür. Tam təmirlidir. Tam mülkiyyətdir. İpotekaya da yararlıdır. Həyətin, evin fasadın yoxdur. Belə bir baxın, hər bir tərəfdən açıq yeri var. Görürsünüz ki, rahat girib çıxmaq olur. Belə bir aşağıda hündür zirzəmisi var. Göstərdik. 9 daş kürsülüdür. Çıxırıq. Dəhliz sistemidir. Görürsünüz, dəhlizidir. Həyət evimizin dəhlizidir. Solda qonaq otağı yerləşir. Qonaq otağını göstərəcəyik sizə. Böyük, geniş qonaq otağı var. Baxın, görün nə böyük, geniş qonaq otağı var. Monolitdir. Mənzilimi, həyət evimiz monolitdən tökülüb, bir ikinci mərtəbə. Çox keyfiyyətli tikilib. Bu da mətbəxidir. Birinci mərtəbədə sanitar qovşağı göstərdik. Pləkanlarını da göstəririk. Belə bir kladovkası var. Bu da pləkandır. Çıxırıq ikinci mərtəbə ilə sizi tanış eləməyə. İkinci mərtəbə ilə tanış edirik. Burada da dəhliz sistemidir. 3 dənə yataq otağından ibarətdir. Göstəririk. Bu bir yataq otağıdır. Həyət evimizin yataq otağıdır. Bu ikinci yataq otağıdır. Geniş yataq otaqları var. Göstəririk. Bu da üçüncü yataq otağıdır. Evimiz tam təmiridir. Kombi sistemi çəkilib. Tam mülkiyyətdir. Evdə torpaqda kupçası var. İpotekaya da yararlıdır. Belə bir eyvanı var. Çıxıb göstəririk eyvanı sizə. Baxın, Mətanət A şirkəti Masazırda, düz Mətanət A şirkətinin arxasında. Alip Ebtekanın yanı, magistral yolundan bir 700-800 metr. Bu da bizim ikinci mərtəbə ilə tanış elədik. Bu da ikinci mərtəbənin sanitar qovşağı, tam təmirli. Həyət evi ilə Masazırda sizi belə gözəl həyət evi ilə tanış elədik. Bir də xatırladıram ünvanı. Masazırda Mətanət şirkətinin arxasında belə bir iki mərtəbə monolit, ümumi 1.5 sotda tikilən, yarım sota yaxın həyəti var. 9 daş kürsülü, belə bir iki mərtəbə evimiz var. Tam çıxarışdır. Sizin də əmlakınız varsa satışda buyurun bizə müraciət edin. Kanalımıza baxdığınıza görə təşəkkür edirik. Abunə olmağı unutmayın. Qiyməti aşağıda qeyd olunacaq.